Zeytun bağları yağı, təbiətimizin sovqatı. Kilogramı 4-5 manata satılan kərə yağı, litri 2-3 manata olan günəbaxan yağından sonra indi də marketlərdə pambıq yağı peyda olub. Azərbaycan mətbəxində pambıq yağı heç vaxt olmayıb. Dədə-babalarımızdan evimizdə yeməklər həmişə nehrə yağında bişirilib. İndi isə pambıq yağı mətbəximizə daxil olmaq istəyir. Maraqlıdır, biz bu yağdan istifadə edə bilərikmi? Bugün Bir Vaxt kanalında bu məsələni araşdıracağım. Pambıq yağını daha çox özbək və türkmənlər kimi Asiya xalqları plovlarında istifadə edir. Bu yağın özünə məxsus tamı var. Azərbaycanda son günlər yerli markaların istehsalı olan günəbaxan yağı ilə pambıq yağının qarışığı duru yağ formasında satılır. Bir çox alıcılar bu yağları günəbaxan yağı bilərək alır. Çoxları isə ucuz olmasına görə bu yağı seçirlər. Bəs maraqlıdır, bu yağlar orqanizmə zərərlidirmi? Azərbaycanlı mütəxəssislər belə yağların bədənə faydalı yox, zərərli olduğunu bildirirlər. Bitki yağları doymuş, monodoymamış və polidoymamış yağ turşuları baxımından fərqli tərkibə malikdir. Sağlıqlı rasionda bunların müəyyən nisbətdə olması mütləqdir. Yağların qarışdırılması həmin yağ turşularının balanslı nisbətini əldə etmək nöqteyi nəzərindən aparılır. Bu praktika geniş yayılıb, lakin rafinə edilmiş yağ olduğundan tərkibində heç bir faydalı maddə qalmır. Rafinəsiz pambıq yağı ümumiyyətlə təhlükəlidir. Tərkibində Gossipol adlı zərərli maddə var. Rafinasiya zamanı bu maddə yağdan xaric edilir. Maraqlıdır, Gossipol maddəsi nədir? Pambıq yağının keyfiyyətli və rəngi tərkibindəki Gossipol pigmentindən asılıdır. Rafinə edilməmiş pambıq yağı qırmızı, qonur, bəzən də qarantıl rəngdə, spesifik iyli və acıtəhər olur. Rafinə edilmiş, yəni təmizlənmiş pambıq yağı isə samanı sarı rəngdə olur. Tərkibi və xassələri pambığın çeşidi, bitdiyi ərazi və becərilmə şəraitindən asılıdır. Azərbaycanda hər il minlərlə ton pambıq yağı istehsal edilir. Azərbaycan Tibb Universitetinin dosenti Fuad İslamzadə əslində təmiz pambıq yağının qidalanma məqsədi ilə istifadəsinin mümkünlüyünü desə də, indiki şəraitdə pambığın becərilməsində çoxlu zərərli kimyəvi maddələrdən istifadə edildiyini nəzərə alsaq, pambıq yağının bu maddələrdən tam təmizləndiyini və orqanizm üçün yararlı olduğunu əminliklə demək olmaz. Heç kim bu yağların zərərsiz olmasına zəmanət verə bilməz. Hesab edirik ki, marketlərdə təmiz, faydalı yağların onsuz da az olduğu dövrdə bazara pambıq yağı qarışdırılmış belə məhsulların axını insan orqanizmi üçün fəsadlara yol aça bilər. Belə yağları tavada isidib ərzaq qızardanda o asanlıqla trans yağa çevrilir. Həkim bildirir ki, pambıq yağında olan Gossipol adlı kimyəvi birləşmə kişilərdə spermanın keyfiyyətini azaldır. Bu yağ orqanizmdə geri dönülməz dəyişikliklər yaratdığına görə, Ümumdünya Səhiyyə Təşkilatı qida və dərmanlarda bu maddənin verilən müəyyən dozadan artıq istifadəsinə qadağa qoyub. Bu yağdan dünya qida sənayesində isə geniş istifadə edilir. Pambıq yağının rafinə edilmiş halı yeməklərin içində bitki yağı olaraq istifadə edilir. Bu yağda bişən yeməklər daha kövrək olur. İstiliyə davamlı bir yağ olduğu üçün xarici mətbəxlərdə bu yağdan qızartmaların hazırlanmasında geniş istifadə edilir. Şirniyyatların hazırlanması, xüsusən də yağda qızardıb şəkərli şərbətlə dadlandırılan şirniyyatların istehsalında pambıq yağı ideal yağ hesab edilir. Maraqlıdır, tərkibində pambıq yağı olan qidalar hansılardır? Marketdən məhsul alarkən bunu necə öyrənə bilərik? Bugün ticari olaraq hazırlanan məhsulların bir çoxunda pambıq yağı var. Xüsusi bir markanın pambıq yağı içərisində olub-olmadığını bilmək üçün
onun mütləq etiketinə baxmaq lazımdır. Etiket həmin məhsulun pambıq yağı ilə hazırlandığını göstərəcək. Mayonez, makaron sosları, margarin və bitki yağları, çipslər və hazır qida malları. Ən çox marketlərdən bu qidaları alan zaman onların tərkibinə baxın. Çünki pambıq yağı daha çox bu məhsulların hazırlanmasında istifadə edilir. Qida ilə yanaşı sənayədə də pambıq yağına tələbat var. Belə ki, uşaq və qadın bezlərinin hazırlanması, bəzi makiyaj vasitələrinin və kosmetik vasitələrin istehsalında pambıq yağına geniş yer verilir. Pambıq yağı digər yağ çeşidlərinə nisbətdə ucuz olduğundan margarin və bitki tərkibli yağların içərisinə də qatılır. Sonda isə sualım sizədir. Pambıq yağından istifadə edəcəksinizmi? Fikirlərinizi aşağıda yerləşən şərh bölməsində gözləyəcəm. Bugünlük isə bizdən bu qədər. Videolarımızı bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək özünüzə yaxşı baxın, hələlik.